Salam millət, hər vaxtınız xeyir olsun, necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız, maşınlarınız da yaxşıdır. Anar Cavadzadə adında izləyicim üçün çəkirəm bu videonu. Anar müəllim, sırf sizin üçün çəkirəm. Deməli, Anar müəllim məndən xahiş elədi ki, mən onun avtomobilinin Chevrolet Cruze 2013 1.4 mühərrikli avtomobilin dinamonun remenini dəyişim. Yəni askı aqreqatlarının kəmərini. Soruşdu qiyməti nə qədər eləyəcək? Mən dedim kəməri alacaqsınız, mən onu 20 manata dəyişəcəm. O mənə öz narazılığını bildirdi ki, baha dəyişirsiniz, hər yerdə filan qiymətə dəyişirlər. Bilmirəm harda necə dəyişirlər, Anar bəy. Bu proseduru siz üçün çəkirəm. Və istəyirəm siz də bu prosedura öz gözlərinizlə baxasınız. Öz avtomobilimi də dəyişəcəm onu. Və sonradan qiymət verəsiniz. Görün, bu proses üçün 20 manat pul çoxdur, yoxsa azdır? Yəni, bir ustanın bu qədər əməyi sərf eləməsi üçün 20 manat belə deyək, dəyərindən artıq məbləğdir, yoxsa həqiqətən mi dəyər bu pulu verməyə? Görürsünüz bizim klubu necə bəziyiblər, həmkə necə olur. Burada bizim icra hakimiyyətidir, Sumqayıt şəhər. Gözəl Sumqayıtım. Elə həm də kim evində dəyişmək istəyərsə, onun üçün olsun bu video. Öz evində, öz maşınına qulluq eləyən sürücülərimiz var. Çox, belə deyə də, qürur duyuram mən o sürücülərlə ki, öz avtomobillərinə özləri videolara baxırlar, xidmət eləyirlər. Mən də çalışdım bu videolardan birini sizə ərmağan eləyim, həm də o izləyicimiz üçün olsun. Siz də öz fikrinizi yazın, zəhmət olmasa. Bu proses üçün sağ ol sən, qardaş. Bu proses üçün bu qədər məbləğ almaq çoxdurmu, yoxsa azdırmı? Yəni, insan mənə dedi, çox bahacılsan, mən eşitmişdim, sən baha xidmət göstərirsən. Belə, nə bilim, narahatçılığını bildirdim, mən də bu narahatçılığından özümə tənbih eləyə, belə deyə də, özümün satira janrıma uyğunlaşdırıb, belə bir video hazırladım. Görək, nə alınır? İyi seyirlər. Salam millət, hər vaxtınız xeyir olsun, necəsiz? Avtomobilləriniz necədir? Deməli, bugünləri biz Chevrolet Cruze avtomobilinin askı aqreqatlarının remenini dəyişəcəyik, kəmərini dəyişəcəyik, yəni dinamonun remenini. İstəyirəm, sizə də göstərim ki, evinizdə əgər dəyişmək istəsəz, özünüz dəyişə biləsiniz. Yama olmasa da olar, əsas odur, mühərrikin altına qoymağa nəyiniz olsun. Mən, belə deyək də, sizin ev şəraitinizi nəzərə alaraq belə bir maşının elə öz damkratını qoymuşam. Gördüyünüz kimi, karter tərəfdən qoyuruq. Altına da bir taxta qoyuruq ki, damkrat deşib içəri keçməsin. Və salam. Yəni, mühərrik aşağı düşməsin də. Ondan sonra nə inirik? Hava qəbul edicinin qutusunu sökürük və turbinə gedən qofranı çıxardırıq. Yəni, buraları boşaldırıq. Söküm, davam edək. Deməli, gördüyünüz kimi turbin hissədən ayırdım. Burada da hava sayan sensoru ayırırsınız. Hava ölçən sensoru ayırırsınız. Və burada bunun oturacaqları var. 1, 2. Yəni, bunları da dartırsınız, yerindən çıxardırsınız. Yerləri buradır. Birinin yeri buradır, birinin də yeri buradır. Vəssalam. Bu qəbul edici hissəsidir. Bir dənə də beləncə şlanqı var böyründə. Dartanda qırmayasız. Səliqəylə çıxar. Vəssalam. Biz üçün iş yeri açıldı. Ona görə davam edirik. Yadımdan çıxmamış onu da deyim ki, deməli, turbinin ağzını açandan sonra zəhmət olmasa, əgər əlinizdə hər hansı bir əski filan varsa, tıxayın ora ki, əlinizdən düşən hər hansı bir şey turbinin içində getməsin. Sonra onu götürməkdən ötürü turbini sökməli olacaqsınız. Yəni, mütləq şəkildə ora bir şey tıxayın. Biz bu kəməri dəyişəcəyik. Ona görə də mən onu dəyişmək qərarını yəymişəm. Dəyişəcəm. Deməli, ondan sonra nə inirsiniz?
Bak görürsünüz. Burada taramlayıcı var. Taramlayıcının boltu var. Deməli 14'ü keçirdirsiniz bura. 14 başlığı açarı keçirdirsiniz bura. Ve saat əqrəbinin əqrəbi istiqamətində fırladırsınız. Saat əqrəbi istiqamətində. Yəni bu tərəfə. Bu tərəfə fırladırsınız və taramlayıcının yayı sıxılır. Sıxılandan sonra bura. Baba bu hissəyə. Burada bir delik əmələ gəlir. Burada delik var. O deliğe bir şey koyursunuz ki, taramlayıcı geri dönməsin. Fərqi yoxdur. Yəni qoymasanız da olar. Amma qoysanız daha yaxşıdır. Yəni qoymaq məsləhətdir. Təlimat deyir ki, qoymaq lazımdır. Vəssalam. Siz bunu sıxanda bu tərəfə kəmər boşalır və kəməri askı mexanizmlərinin belindən hardan rahatdırsa oradan çıxardırsınız. Hələlik, yəni kəməri çıxartma prosesi bu qədər. Deməli 14, 14. Gördüyünüz kimi. Ha, 14'ü keçirdirsiniz. Məndə belə bir belə deyək, köhnə yiyənin qırığı var. Hə, mən bunu həmişə o taramlayıcıların boğazına qoyuram. Elə orada da qırılıb bu. Qusok qusok qırıla qırıla gedir. Ha, olsun, eyb yox. Ya bu hissəsin, ya bu hissəsin. Belə bir şey. Keçirdirsiniz o şıtırın boğazına. Daha doğrusu bu şıtırı keçirdirsiniz oradakı deşiyə. Deyə bu burada deşiyə əmələ gəlir. Bu deşiyə keçirdirsiniz. İndi mən bir əlimlə çəkirəm deyənə. İndi eləyim göstərəcəm. Ha, deməli, taramlayıcını arxaya sıxandan sonra belə bir... Deyə bu qədər uzun olmasa da olar sizdə. Eyb yox. Yəni keçirdirsiniz və kəmər boşalır. Gördünüz. Yani bunu da bu askı mexanizmlərinin belindən dartıb çıxardırsınız. İndi mən tək əllə darta bilmirəm. Amma gəlir. Tak, bir dəqiqə. Bir dəqiqə. Və salam. Kəmər artıq boşdadır. İndi qaldı. Deməli, bu aradan da çıxardırsınız bunu. Vəssalam. Yəni, kəmər boşdadır. İndi qaldı bunu nə demək? Bu mühərrikin yastığının böyründən çıxartmaq. Ona görə də bu boltları açmaq lazımdır. Bu boltlar artıq deyəsən 15-dir, səhv eləmirəmsə. Bir dəqiqə. Üzr istəyirəm. Hə. Deməli o boltlar 15-dir. Deyə görürsüz 15. Qoş bura. Vəssalam. Boltları açırsınız. Amma yaddan çıxmasın da, yəni alta bir şey qoymaq lazımdır, mühərrik yerə düşməsin. Yəni o unutmayın ha, qətiyyən. Açım davam eləyək. Deməli kəməri çıxartdım. Və görürsüz. Tam açmağa ehtiyac yoxdur da. Bu üçdəki 3 dənə boltu açırsınız. Bu paluşkanın içi onsuz da tərpənir də. Düzdür, yastığın içi tərpənir. Bir balaca mühərriki bir balaca cüyüzü aşağı verib və yaxud da ki paluşkanı əlindən elə belə qaldırıb. Qaldırıb kəmərin bunun arasından çıxarda bilirsiniz. Kəmərin vəziyyəti bu vəziyyətdədir. Yaxşı vəziyyətdə deyil. Ona görə mən bunun qərara gəldim ki, dəyişim. Almışam kəmər. Aldığım kəmər bu vəziyyətdə. Təzədir. Üstündə belə bir nə bilim, nömrələnməsi filan da var. GM deyil. Belə bir firmadır. Sənölə almışam yenə. Ona görə də sənöllə qoyruq üstünə nə işləyər, işləyər. Vəssalam. Yəni bunu da saxlayarıq. Bəlkə nə vaxtsa kiməsə lazım oldu. O qədər kruzlar olur ki, pis gündə olur. Qıraqlarının üzə ipləri sökülüb deyənə mənim xoşuma gəlmədi. Mən dəyişirəm. Yəni belə çatı filan heç nə yoxdur. Yəni görün bu telefon əmə fokus deyə bilsəydi.
Görsünüz. Ha? Heç bir çatı falan yoxdur. Ha. Məsləhət görərdim ki. Deməli, birinci kəməri keçirdəsiz. Paduşkanı bağlayasız. Ondan sonra belə deyək, yerini 30 durub aqreqatın boğazına ata bilərsiniz. Ha, çünki belə deyək də bağlamadan iş görsəz, mühərriki tərpədəcəksiniz də ora bura. Ehtimal var ki, mühərrik aşağıda qoyduğunuz damkratın üstündən düşsün. Niyə görə risk eləməyə ehtiyac var ki? Elə keçirdin yerinə, keçirdəndən sonra deyə bu aradan. Deyə bu aradan. Kəməri keçirdin yerinə. Vəssalam. Getdi yerinə kəmər. Bağlayın, bağlayandan sonra kəməri bağlayarsınız. Bağlayım, davam edeyim. Deməli, cəmaat. Bütün kəmərin mexanizmləri yerinə keçirdəndən sonra gözünü bir dəqiqə işığı yandırım. Gözlüyün. Deməli, kəməri bax keçirdirsiniz dinamonun başına. Buradan pompanın qırağından yer qalır da. Yəni dartırsınız, görürsünüz ki, qaldı. Yəni başqa heç cür səhv keçirdə bilmərsiniz. Bir dənə. Buradan taramlayıcın boğazında kəmərin tərsüz olur. Qalan hər yerdə dişlər var, dişlərə keçir. Yəni tərs ən çətin keçirtmə yeri deyə baba bu. Baba. Valla. Taramlayıcın arasına keçirtməkdir. Hə, o da ki, yəni keçir də, rahatlıqla keçir. Bir balaca, yəni bir 10 saniyə vaxtınızı aparacaq. Gördüyünüz kimi yeganə taramlayıcının şkifi olduğu yerdə diş yoxdur. Hə, diş yoxdur. Ona görə də bu hissə burada beli üstə oturur kəmər. Qalan hər yerdə dişlər var, kəmər dişləri ilə oturur. Eləcə də belə deyək, kompresorun üstündə, eləcə də pompanın üstündə, eləcə də şkifin üstündə. Yəni hər yerdə dişlər var. Ona görə həyəcanlanmaq lazım deyil. Vəssalam. İndi 14-ü keçirdirsiniz bura. Saat əqrəbi istiqamətində burursunuz və buradan pompadan oynada-oynada, yəni fırada-fırada keçirdirsiniz kəməri yerinə. Velosipedin sepini necə keçirdirsiniz? Eyni cür. Deməli, kəməri salsız yerinə. Yerinə salandan sonra hər bir mexanizmin qırağında yerinə oturmasını yoxlayırsınız. Ki, dəqiq otursun yerinə. Çünki hər an buradan çıxar. Düzdür, çıxmaz, yerinə oturar daha da. Amma yenə də yoxlayırsınız ki, sonra avtomobili işə salanda peşmançılıq olmasın. Deməli, o mıxçanı çıxartmaq yadınızdan çıxmasın. Bu dəlikdən mıxcanı çıxartmaq yadınızdan çıxmasın. Yadınızda saxlayın. Deməli, saat əqrəbinin istiqamətinə fırladırıq. Mıxca əmələ gəlir, deşik əmələ gəlir, qoyuruq mıxcanı. Vəssalam, şıtırı çıxardandan sonra yığırıq maşının böyrünü və avtomobili işə salırıq. Baxaq görək, nəyi düz eləməmişik. Gözləyin, yığım. Deməli, yığıb qutarandan sonra yoxlayırsınız hər şey qaydasında olsun. O trubkanı taxmağı unutmursunuz. Ağız-ağıza oturur, hava çəkən yer. Yığdınız, qutardınız, turbinin ağzını bağladınız, hər şey qaydasındadır. Yoxladınız bir də maşını, mühərrikini. Deməli, askıdan azad edirsiniz. Vəssalam. Deba buradan qoymuşdum. Karterin altında. Əndi yenə də deyirəm, çalışın dəmiri qoymayın da. Dəmiri qoyanda karteri deşə bilərsiniz, zədələyə bilərsiniz. Ona görə altına bir taxtadan filandan qoyun. Və gedirsiniz neynəməyə? Avtomobili işə salmağa. Və əlvizin nəticəsinə baxırsınız. Ya Allah, ya Bismillah. Salam. Səs eləmir. Bozlu xəmər ona görə ayırmışdım. Maşın beynində qalır. Ona görə pərbucu dəlili eləməyə başlayır. Gərəkdir ki, bozlu xəməri ayıranda
akkumulyatora ayırasız. Amma məndə diagnostika aləti olduğuna görə mən belə bir balaca maşının operativ yaddaşını silməyi xoşlamıram. Ondan sonra içəridən magnetofon filan belə şeylər düzəltmək lazım olur. Tarixi filan. İndi pəri dayandıracağam o heç. Yaddaşdan o hava hava ölçən sensorun səhvini siləcəm. O telefonla indi çəkirəm deyənə eləyə bilmirəm. Kəməri yoxluyursunuz. İşində problem yoxdur, hər şey qaydasındadır. Vəs salam. İndi siz mənə deyin. Bu işə görə mən 20 manat alıram. Bu çoxdur yoxsa azdır? Cənab izləyici, sən deyirdin çoxdur. Çoxdur mu yoxsa azdır mı? Yolda qalmayın, kilər.